Səfər Mehdiyevin Dövlət Gömrük Komitəsinin vəzifədə olduğu zaman etdiyi bir qəhrəmanlıq məlum olub mətbuata. Dövlət Yol Polisinin əməkdaşları "Sən nə şərəfsiz adamsan!" deyə üzərinə gələn Səfər Mehdiyevi vəzifəsi gərəyi yazıb. Çünki bu videolar bilisiz, bu Dövlət Yol Polisinin əməkdaşlarında yeni texnologiyalar var. Onlar balaca bir belə kameralar bura yapışdırırlar və rahat da çekişişlərini eləyirlər və bir dəfə səfər mektəbini saxlayıblar. Səfər Mehtiyev sirin ayılan gedirmiş <coughs> qadağan olunmuş siqnallarla. Görünür ki, dövlət yol polisi israr elayıb, saxlayıb, o da maşından düşüb və əsəbi şəkildə sən nə şərəfsiz adamsan. Görürsən, ə, general polkovnik. Görürsən, nömrə, maşının nömrəsini bəs eləmirəm. Bu oğruzlar bəs eləmədimi? Orada da Dövlət Yol Polisinin əməkdaşı diləşir ki, yaxşın bizə deyiblər ki, bu sirenaları yığışdırın. Bura qadağandır. Sonra da Səfər Mehdiyev işinin gücünün qalınca, artıq prezident tərəfindən işdən qovulandan sonra <coughs> görünür Dövlət Yol Polisinin əməkdaşları bunu saxlayıblar və bunu dövrüyə buraxıblar. O kimdir o Dövlət Yol Polisinin əməkdaşı? O ayrı bir mövzudur əzizlərim şəxslər. Məlum olub ki, Səfər Mehdiyevin həmin prosesdəki e Maşına avtomobili idarə etdiyi avtomobilin nömrəsindən Səfər Mehdiyevim bu maşınının kimin olduğu meydana çıxıb. Kimindir? Maraqlı bir mövzudur. Deməli, hansı şirkətə məxsus imiş, indi onu mən sizin diqqətinizə çatdıracağam. Səfər Mehdiyevin Dövlət Gömrük Komitəsinin sərğəli olduğu vaxt çəkilən və bu gün yayılan video ilə bağlı rəsmi qurumlar tərəfindən hələ ki heç hansı bir açıqlama verilməsə də, sosial mediada onun idarə etdiyi avtomobil ilə bağlı Müxtəlif məlumatlar yayılır. Qafqaz Info xəbər verir ki, yayılan yeni məlumatlarda bildirilir ki, Səfər Mehdiyevin sürücüsü Mercedes-Benz Cayenne markalı lüks avtomobilin dövlət qeydiyyat nömrəsi 90 AA 978 Vardi 4 MMC adlı şirkətin üzərinə qeydiyyatdadır. MMC-nin qanuni təmsilçisi Nəsir Məhərrəm oğlu Cəfərovdur. O isə Dövlət Gömrük Komitəsinin sabiq sədri Gömrük xidməti general polkovniki Səfər Mehdiyevin həm kendisi, Naxtəvanın Babəkəlar rayonunun Nehrəm kəndinin saçını və Səfər Mehdiyevə qovulur. Deyidirlər ki, bir neçə ay əvvəl çəkildiyi iddia edilən videoda Səfər Mehdiyev onu saxlayan DP əməkdaşına kobudluq edir. Bax, belə o arabada, o avtomobildə Vadi 4 MMCN-in üzərinə qeydiyyatdadır o da Nəsir Məhəmmədov oğlu Cəfərovdur. Nəsir Məhəmmədov oğlu Cəfərov kimdir? Nehrəm kəndinin sakini və Səfər Mehdiyevin qohumudur. O olur-olmazdı yerə Nehrəmliləri təyin edərək indi də onlara bir problem yaradıb Səfər Mehdiyev. Həm ümumi Nehrəmlərə problem yaradıb, çünki onların bəzilərini işdən çıxartdılar, o da bərabərində problemlər gətirir. Həm orada İzmir tələbələri dəilən bir kontingent yığılmış yığıb, gələn mənbələr onu göstərir ki, gələn xəbərlər onu göstərir ki, Səfər Mehdiyevin həmin o başına cəlmələştirdiyi o İzmir komandasını da dağıdılar pərən-pərən salıqlar. Yəni bu məsələnin bu region bazlıq, dost bazlıq, şəhər bazlıq məsələsinin bir fəsadı olmalıdır. Bax bu o fəsatlardan biridir. Yəni vəzifədə olanda polisin üzərinə getmək, avtoritet tanımamaq, bağırmaq, çığırmaq həm də bu onu göstərir ki, dövlət gömrük komitəsinə səbatsız, savatsız və harın adamlar rəhbərlik edirmiş.